Birinci sinfə qəbul qaydaları 2017-2018-ci tədris ili. Prosesə başlamazdan əvvəl valideyn sistemdə qeydiyyatdan keçməli və şəxsi kabinet yaratmalıdır. Bunun üçün valideyn əsas səhifənin aşağısında yerləşən sistemdə qeydiyyat linkinə daxil olmalıdır. Sistemdə qeydiyyat sərbəstdir, lakin uşaqları şəxsi kabinetdə qeydiyyatdan keçirmək və məktəbə qəbul üçün sorğu yerləşdirmək hüququ yalnız valideynə və ya qanunu nümayəndəyə aiddir. Əgər siz valideyn və ya qanunu nümayəndə deyilsinizsə, uşağı qeydiyyatdan keçirmiş və məktəbə qəbul üçün sorğu vermişsinizsə, sorğunuz sistem administratoru tərəfindən və ya sənədlərin qəbulu zamanı məsul şəxs tərəfindən ləğv edilə bilər. Qeydiyyat proseduru iki mərhələdən və aktivləşdirmədən ibarətdir. Birinci mərhələdə sistem sizə aşağıdakı 3 sənədin əsasında onlayn qeydiyyatdan keçməyi təklif edir. Onlardan yalnız birini seçmək olar. 1. Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsi. 2. Azərbaycan Respublikasının ərazisində müvəqqəti və ya daimi yaşamaq üçün icazə vəsiqəsi. 3. BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının himayə sənədi. Diqqət, valideynlərin və ya qanuni nümayəndələrin onlayn qeydiyyatı yalnız göstərilən sənədlər əsasında aparılır. Digər sənədlər əsasında qeydiyyatdan keçmək üçün alternativ qeydiyyat mərkəzlərinə müraciət edə bilərsiniz. Əgər siz Azərbaycan Respublikasının vətəndaşısınızsa, şəxsiyyət vəsiqənizin FIN kodunu daxil etməlisiniz. FIN kod şəxsiyyət vəsiqəsinin üst tərəfinin aşağı hissəsində yerləşir və 7 simvoldan ibarətdir. Məlumatlar düzgün daxil edilibsə və dövlət qeydiyyatı sistemində mövcuddursa, istifadəçi öz fərdi məlumatlarını görəcək və onları təsdiq etməlidir. Tapılmış fərdi məlumatların təsdiqindən sonra istifadəçi əlaqə məlumatlarının daxil edilməsi mərhələsinə keçir. Əlaqə məlumatları istifadəçinin identifikasiyası və qeydiyyat mərhələsindən sonra şəxsi kabinetə girişi üçün mütləq vacibdir. İstifadəçi hər iki sahəni və ya sahələrdən birini doldura bilər. Məlumatları düzgün daxil etdikdən sonra sistem qeydiyyatın sona çatdırılması və şəxsi kabinetin aktivləşdirilməsi üçün aktivləşmə üsulunu seçməyi təklif edir. Əgər yalnız telefon və ya elektron ünvan daxil edilmişdirsə, aktivləşmə üsulu avtomatik müəyyənləşir və istifadəçidən yalnız verifikasiya kodunu göndər düyməsini sıxmaq tələb olunur. Qeydiyyat zamanı daim istifadə etdiyiniz mobil telefon nömrənizi və ya elektron poç ünvanını göstərməlisiniz. Əks təqdirdə aktivləşdirmə kodu olan SMS-i almaya bilərsiniz. Verifikasiya kodunu göndər düyməsi sıxıldıqdan sonra istifadəçi aktivləşdirmə üsulundan asılı olaraq kodu ya SMS-lə ya da elektron məktubla alacaq. Alınmış 4 rəqəmli kodu göstərilmiş sahədə qeyd etmək lazımdır. Kodu düzgün daxil etdikdən sonra istifadəçi qeydiyyat prosesini başa çatdırmış olur. Şəxsi kabinetə giriş üçün şifrə telefonunuza və ya elektron ünvana göndərilir. Diqqət, şəxsi kabinetə giriş üçün qeydiyyatdan keçərkən istifadə olunan telefon nömrəsini və ya elektron poçt ünvanınızı, eləcə də alınmış şifrəni istifadə etməlisiniz. Sistemə birinci dəfə girişdən sonra şifrəni dəyişməniz və yeni şifrə təyin etməniz tövsiyə olunur. Şifrəni şəxsi məlumatlar bölməsində dəyişmək olar. Şəxsi kabinet aktivləşdiriləndən sonra istifadə olunmuş telefon nömrəsi ilə və ya elektron poçt ünvanı ilə təkrar qeydiyyat mümkün deyil. Diqqət, səbəbindən asılı olmayaraq, heç kim sistemin administratorları da daxil olmaqla sizdən şifrənizi tələb etmək hüququna malik deyildir. Əgər siz zəruri sahələrdən birini doldurmasanız və ya məlumatları düzgün daxil etməsəniz, sistem yanlışlıq haqqında bildiriş verəcək və səhv doldurulmuş sahəni işıqlandıracaq. Şifrənin bərpa edilməsi. Sayta girişlə əlaqədar problem olarsa, daxil etdiyiniz məlumatların düzgünlüyünü yoxlayın. Ola bilsin ki, klaviaturada dil düzgün seçilməyib və ya caps lock aktivdir. Əgər şifrəni unutmuşsunuzsa, şifrəni unutdum linkinə daxil olmaqla bərpa edə bilərsiniz. Şifrəni qeydiyyat zamanı istifadə etdiyiniz telefon nömrəsi və ya elektron poçt ünvanı ilə bərpa etmək olar. Əgər qeydiyyat zamanı həm telefon nömrəsi, həm də elektron poçt ünvanı daxil edilmişdirsə, bu zaman aktivləşmə üsulundan asılı olmayaraq şifrənin bərpası hər ikisi ilə mümkündür.
Şifrənin elektron poçt ünvanı vasitəsilə bərpası zamanı daxil edilmiş ünvanınıza xüsusi link göndəriləcək. Siz bu linkə daxil olaraq avtomatik formalaşdırılmış yeni şifrənizi görəcəksiniz. Diqqət! Əgər məktubu almamısınızsa, poçt ünvanınızın spam junk qovluğunu yoxlayın. Əgər şifrənin bərpası mobil telefon nömrəsi ilə həyata keçirilmişdirsə, sizə yeni şifrə avtomatik SMS vasitəsilə göndəriləcəkdir. Uşaq qeydiyyatdan necə keçirilməlidir? Uşağın sistemdə qeydiyyatdan keçməsi üçün uşaqların qeydiyyatı linkinə daxil olun və uşağı qeydiyyatdan keçirmək düyməsini sıxın. Sistemdə qeydiyyat uşağın şəxsiyyətini təsdiq edən 4 növ sənəddən biri əsasında mümkündür. İstifadə olunan bütün növ sənədlərin qeydiyyatı avtomatik olaraq dövlət elektron məlumat sistemindən alınmış məlumatlar əsasında keçirilir. Əgər uşaq Azərbaycan Respublikasının vətəndaşıdırsa, Azərbaycan Respublikasının vətəndaşının şəxsiyyət vəsiqəsi, Azərbaycan Respublikası vətəndaşının doğum haqqında şəhadətnaməsi, əgər uşaq Azərbaycan Respublikasının vətəndaşı deyilsə, Azərbaycan Respublikası ərazisində müvəqqəti və ya daimi yaşayış üçün icazə vəsiqəsi, BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının himayə sənədi. Sənədin növünü seçməklə və sənədin növündən asılı olaraq istifadəçi fin kodu, sənədin seriyasını, nömrəsini, verilmə tarixini daxil etməlidir. Bəzi növ sənədlər üçün cins və doğum tarixi kimi məlumatları daxil etmək tələb olunur. Sistemdə uşaq haqqında məlumat yoxdursa, nə etmək lazımdır? Azərbaycan Respublikasının vətəndaşının şəxsiyyət vəsiqəsini və Azərbaycan Respublikası ərazisində müvəqqəti və ya daimi yaşayış üçün icazə vəsiqəsini aldığınız dövlət orqanlarına müraciət etməyiniz xahiş olunur. Azərbaycan Respublikası vətəndaşının doğum haqqında şəhadətnaməsi ilə qeydiyyatdan keçən zaman məlumatlar tapılmazsa, siz qeydiyyatdan keçmək üçün alternativ qeydiyyat mərkəzlərinə müraciət edə bilərsiniz. Məlumatlar müvəffəqiyyətlə alındıqdan və qohumluq dərəcəsini seçildikdən sonra təsdiq edirəm ki, məlumatlar düzgündür düyməsini sıxın. Sistemdə uşağın məlumatlarının müvəffəqiyyətlə əlavə olunmasına dair məlumat görünəcək. Bağla düyməsi sıxıldıqdan sonra əsas səhifəyə yönəldiləcəksiniz və həmin səhifədə sistemə daxil edilmiş uşaq haqqında məlumat və məktəb seçmək düyməsi görünəcək. Uşaqların qeydiyyatdan keçməsi haqqında məlumat qeydiyyatdan keçmiş uşaqlar bölməsində yerləşir. Uşağın adı yazılmış sahəni sıxmaqla onun məlumatlarına nəzər sala bilərsiniz. Məktəb necə seçilməlidir? Məktəbin seçilməsi üçün məktəb seçmək düyməsini sıxın. Açılmış səhifədə sizə məktəbin növünü göstərmək təklif ediləcək. Sistemdə ümumilikdə iki növ məktəb mövcuddur. 1. Ümumtəhsil məktəbləri. Qəbul 1 yanvar 2009, 15 sentyabr 2011-ci il müddətində anadan olmuş uşaqlar üçün açıqdır. 2. Lisey və gimnaziyalar. Qəbul müsabiqə əsasında həyata keçirilir və 1 yanvar 2009, 31 dekabr 2011-ci il müddətində anadan olmuş uşaqlar üçün açıqdır. Siz ümumtəhsil məktəblərini seçmisinizsə, sistem sizə Bakı şəhərinin inzibati rayonlarından birini seçməyi təklif edəcək. Məktəb və rayon seçildikdən sonra səhifədə məktəblərin siyahısı, xəritədə isə onların yerləşdiyi məkan nişan şəklində göstəriləcək. Bu nişanı sıxmaqla siz məktəbin şəklinə baxa, ünvanını, telefon nömrəsini öyrənə bilərsiniz. Həmçinin məktəb haqqında məlumatlara müəssisənin rəsmi saytına daxil olmaqla baxa bilərsiniz. Məktəbə qəbul üçün sorğu necə göndərilməlidir? Məktəbə sorğu yerləşdirmək üçün məktəbin ünvanı qeyd edilən səhtin altındakı sorğunu yerləşdirmək linkini sıxın. Açılan pəncərədə sistem sizə uşağın adını seçməyi təklif edir. Əgər bir neçə uşaq qeydiyyatdan keçmişdirsə, ərizə hər bir uşaq üçün ayrılıqda verilir. Bundan sonra siz uşağınızın təhsil formasını, təlim dilini və müəlliminin adını seçirsiniz. Birinci sinifə onlayn qeydiyyat zamanı aşağıda qeyd olunan uşaqların məktəbə qəbul üzrə üstünlük hüquqları təmin olunur. Valideynləri məktəbin müəyyən edilmiş mikro ərazisində yaşayanlar, valideynləri həmin məktəbdə işləyənlər, bacı və qardaşları həmin məktəbdə oxuyanlar,
Təhsil Nazirliyinin birbaşa tabeliyindəki ümum təhsil müəssisələrində və Bakı şəhəri üzrə təhsil idarəsinin tabeliyində fəaliyyət göstərən 160 nömrəli klassik gimnaziya və 287 nömrəli zəkalar liseyi 2017-2018-ci tədris ili üçün birinci sinifə ilk növbədə həmin ümum təhsil müəssisələrinin müəyyən edilmiş mikro ərazisində yaşayan vətəndaşların ərizələrinin qeydiyyatı aparılır. Digər ərazilərdə yaşayan valideynlər uşaqlarını qeyd olunan ümum təhsil müəssisələrinə yalnız müsabiqə yolu ilə qəbul üçün qeydiyyatdan keçirə bilərlər. Məktəbin mikro ərazisində yaşayan vətəndaşların övladları həmin ümum təhsil müəssisələri və liseylərə müsabiqədən kənar qəbul olunurlar. Bakı Avropa Liseyi, Respublika İncəsənət Gimnaziyası və Bülbül adına Orta İxtisas Musiqi Məktəbini seçən valideynlər uşaqlarını yalnız müsabiqə yolu ilə qəbul üçün qeydiyyatdan keçirə bilərlər. Diqqət! Əgər təhsil forması kimi evdə təhsil forması seçilmişdirsə, sizin ərizəniz qəbul olunacaq, lakin siz pedagoji-psixoloji-tibbi komissiyanın qərarı olmadan məktəbə sənədlərinizi təqdim edə bilməzsiniz. Yaşı 8-dən yuxarı olan uşaqlar Azərbaycan Respublikası Təhsil Nazirinin 29 may 2014-cü il tarixli 645 nömrəli əmri ilə təsdiq edilmiş fərdi təhsilin təşkili haqqında qaydaların tələblərinə uyğun olaraq fərdi təhsilə cəlb olunurlar. Yaşı 8-dən yuxarı olan uşaqların valideynləri məktəbə qəbul.edu.az saytında qeydiyyatdan keçdikdən sonra həftənin 1 və 4-cü günləri valideynin və uşağın şəxsiyyətini təsdiq edən sənədlə Bakı şəhəri üzrə təhsil idarəsində yaradılmış müvafiq komissiyaya müraciət etməlidir. Valideynlərə həmin komissiyaya uşağı da özləri ilə gətirmələri tövsiyə olunur. Sorğunun yerləşdirilməsi uğurla başa çatıbsa, şəxsi kabinetin yuxarı hissəsində sənədlərin qəbulu, yeri və vaxtı haqqında məlumatı əhatə edən bildiriş və məktəbə təqdim etmək üçün ərizə forması görünəcək. Diqqət! Sənədlərin məktəbə təqdim edilməsi zamanı çap edilmiş ərizə mütləqdir. Ərizədə valideynin və məktəb direktorunun imzası vacibdir. Ərizə uşağın sənədlərinin məktəbə qəbulu üçün əsas sayılır. Ərizənin çapına imkanınız olmadığı halda məktəbdə çap etdirə bilərsiniz. Uşağın ərizəsini silmək istəyirsinizsə, aktiv blokun sağ hissəsində yerləşən sorğunu silmək linkini sıxın. Diqqət, ərizəni sildiyiniz halda azad olmuş yer başqa istifadəçi tərəfindən tutula bilər. Əlaqə bölməsi. Əgər sistemin işi, məktəbə qəbul şərtləri, qaydaları və s. haqqında suallarınız yaranarsa, əlaqə bölməsinə daxil olmaqla bizə yaza bilərsiniz. Alternativ qeydiyyat mərkəzləri və apellyasiya komissiyalarını nəzərinizə çatdırırıq.